Hər kəsə salamlayıram. Deməli bu gün davam edirik 5-ci sinif namozov çalışmalardan. E, çoxluqların birləşməsi və kəsişməsindən danışacağıq. 149-cu tapşırığımızdan a = 32 41 52 63 və b = 30 41 50 63 çoxluqlarının birləşməsini onun çoxluğu yazın. Aha, birləşmə necə yazılır? A birləşmə B = Aha. E, deməli necə yazıldıq? Bütün elementləri yazırıq, sadəcə artcılığına baxmaq lazımdır. Birinci ən kiçiyi 30dur, yazırıq 30. Sonra 32. Sonra 30, 32, 41. 41 ikisində də var, sadəcə biz birləşmədə 1-i yazırıq. Sonra 50, sonra 52, bir də 63. Aha, oldu A ilə B bir birləşməsi gözəlliyə baxırıq. A çoxluğu, B çoxluğu, C çoxluğu verib. Yeni birləşməsin soruşur. Birinci ayınla B bir birləşməsin soruşur. A birləşmə bizə nə verir? 0, B 1 2 3 4 6. Aha. 0 1 2 3 4 6. İndi ikinci ayınla C birləşməsi. A birləşmə C bərabərdir. Aha. Burda olur nə ikinci birləşməsi? 0 1 2 sonra 4 6 7 sonra b ilə z-in birləşməsi b birləşməci a b ilə z-in birləşməsi bizə verir 1 2 3 4 2 3 4 bir də 6 7 sonra b ilə n-in birləşməsi A binary birləşməsi də yenə bizə nə verir? 0 1 2 3 4 6 2 3 4 6 Sonra C ilə oyun birləşməsi C-nin oyun birləşməsi verir 0 1 2 4 6 7 C-ni oynadıq, sonra C ilə B-nin birləşməsi. Və C ilə B-nin birləşməsi verir 1 2 3 4 6 7. Baxılıq deməli, gözəlni birəm. A çoxluğu, B çoxluğu, C çoxluğu verib. Yenə A ilə B-nin birləşməsinə zəwrüşür. A birləşmə B bərabərdir 10 12 14 10 12 14 15 16 bir də 19 Bu da ay ilə B birləşməsi. Sol ora yazırıq B ilə C birləşməsi. B ilə C birləşməsi verir 10 12 15 10 12 15 16 18, bir də 19. Bu da verdi B ilə C-nin birləşməsin, bir də A ilə C-nin birləşməsin soruşur. A ilə C-ni birləşdirsək 10 12 14 10 12 14 15 16, bir də 18 olur. 152 barədə təşəkküldə abecə oluqları birləşir təsvir olunub. A və B çoxluqların hər birinin böyükvətən çöməyi ilə yazın. A və B çoxluqların birləşməsi böyükvətən çöməyi ilə yazın. Aha, ayın elementlərini çox, B elementlərini çox. Baxın, görürük açıq olan hansıdır? Baxın, budur da A. Aha. İndi bura daxil elementlər nəyinəcəyik? Yazacağıq. A bərabərdir ayın daxilidir. 3, 4, 8, 9, 10, 11. Aha, ayın elementlərini yazın. İndi B-yə yazırıq. B bərabərdir. B-yə daxildir. Baxın B-də budur da. Aha, bunun içində olan bütün ədədlər B-yə daxildir. 9, 10, 11, 12, 15, 19. Aha, indi A və B birləşməsin bir də soruşur. Yazırıq. 3, deməli 4. 79 10 11 bu bunun hamısı ayın birləşməsidir. Burdan başlayır, bundan hamısı ayın birləşməsidir. 11 12 15 19. 153-ə baxırıq. Deyək şəkildə ab-də çoxluqla birləşməsi təsvir olunub. Ab-də çoxluqon böyümə üzən köməklə yazım. Abelləşmə B birləşmə, C birləşmə, D A birləşmə, B birləşmə çoxluqon böyümə üzən köməklə yazım baxırsınız aya. Aransıdır bu dairədə düzdür aya dağıdı. Demə bundan hamsı aya nə olub dağılıb. Ay onLoad 5 8 yə 6, 5dən sonra 6 olmalıdır. 5 6 8 9 10. Aha indi b-ni yazaq. b= P-nin daqıdı. Bax P-nin dairəsi budur. 6 da. 10. 6 10 11 12 C-yə baxırıq. Baxın C-nin də dairəsi budur. Görürsüz budur. Bura buna daxil olanlar buralar. Daxil olanları yazmalıyıq. C-yə daxildir nə? 3 7 9 10. 3 7 9 10. Nə dey yazırıq? Baxın D hantətdə idi. D hamı saytdı və hamısı, hamısı bunun içərisində var. Əlaqə budur 1-in 2-də. Deməli deyilir 1 2 3 5 6 7 8 9 10 11 12. Aha, indi bunları yazdıq. İndi keçirik ikinci variant. Aynən b birləşməsini yazırıq. Buyur təyin. Siliməli aynən b birləşməsinin üyin yazmaq əvəzinə yazmaq olar. Yenə modul xəsummı silirəm. Ha, A birləşmə B yazaq birinci. A birləşmə B bizə nə verir? 5, 6, 5, 6, 8, 9, 10, 11, 12. Aha, A birləşmə B yazdım. Sonra B birləşməci B bir birləşməcəyə yazırıq. B ilə C-ni yazırıq. A, B ilə C birləşməsi bizə verir 3 4 3 4 Yoxdur 4-də 3-ünsə, 4 yoxdu oldu 6. 6 əvəzinə 4 deyirəm. Və 6 3 6 7 9 10 11 12 1 1 B 12 Sonra C ilə D-n birdənəşəsin yazırıq. C birləşmə dəyər bərabərdir. C birləşmə də nə olur? 1 2 3 5 6 7 8 9 10 11 12 Aha, sonra a b ilə b-ni birləşdirir, sonra onu da a ilə b, birləşdirir. 1-ci b ilə c-nin birləşməsini burada yazmışdıq. Bu düzdür. Bunla nə edəcəyik? Bax, bu a ilə c birləşməsi verir. Bunla da a birləşdirəcəyik. A birləşmə, b birləşmə, c. O da bunla a-yı birləşdirəndə bizə verir 3 5 6 7 8 9 10 11 12. Biz ayrı 4-ə baxırıq. Deməli MN çoxluqları ilə verilib. ERV diaqramını də çək. Baxın, ERV diaqramını çəkirik. Aha, bu M-dir, bu da N. İndi M-i yazırıq bura. Eyni olanları, yəni kəsişdiklərini, eyni olanları ortaya yazırıq. İkisində də eyni olan nədir? 45. 1-dən 45-dir, bir də 49-dur. Südürəm 45-nə 49-u yazırıq ortada. Aha. 549-u yazdıq. M-də nə qaldı yerdə? 43, yəni qalanları 45 yazmışıq, 47, 49-u da yazmışıq, qalıb bir gün 52. Baxın, bu M. N-i Eyni yazırıq. N-də nə qaldı? 44. Sonra 45 var, 48, 45 yazmışıq burda. 49, 52 bir də. Baxın, Elevin diaqramı bunu necə təsvir edədik? buraq indi de, 155əm. Deməng 155də K-y verir, P verir, Q-yu verir. Adi eləvin da dairələrin kəmli təsviridir. Bu dəfə 3 dənə çəcəyik. Üç Baxın, diqqətli olmaq lazımdır. K ilə P-nin kəsişdiyi var, K ilə P-nin kəsişdiyi var. 5-dir, 8-dir, bir də 10-dur. Bəs 5 burda da var, Q-unla kəsişdiyi var. Deməli 5 hər üçündə kəsişən olmalıdır. Yəni 5-i yazmaq lazımdır ki, hər üçündə kəsişsin burdan çəkək. Aha, bir də burdan çəkək, boş bu içdə. Aha. Buna yazaq K, buna yazaq P, buna yazaq Ç. Yazdıq. E, İndi baxın, K ilə P-nin kəsişmələri beş hər ikisində var də, 5-i yazacam bura. Gördünüz? 5-i bura yazdım, çünki hər ikisində var. Aha, 5-i yazdım. K ilə P kəsişdiyinə görə K ilə P kəsişdi dörd, 8-dən 15-i yazdık, qaldı 8-dən 13. Aha. Onu yazıq bura. İndi baxın, burada K ilə 3-ün də kəsişdiyi var. K ilə tək 2-ün kəsişdi 3'dür. P-də yoxdur amma K ilə 2-də var ancaq. 3-lə 5-dir. 5-ə yazmışıq onsuz da. Deməli 3-ü yazacağam bura. 3-ü bura yazdım ki, həm nədir? K kəç həm K-ya düşür, baxın, həm də 2-yə düşür. Aha, indi K-dan sonra nə qaldı? K-dan sonra qaldı 4-ünə 6, 4-ün 6 yazan bura. P-də də qaldı. P-də, hə, bir də baxın. P ilə Q-də 12 də, də var ortaq. Demənl 12-də yazıram bura. Görürsüz 12-də. 12 bu ikisinin də kəsişdiyinə görə P ilə həm P-də, həm Q-də olduğu üçün 12-də yazdım bura. Aha, bu P-də qaldı 14, yox, Q-də qaldı 14. Yəni P-də düzə hamısını deməyəlar yalnız P-də qalan olmadı. Da. Bir də baxaq. Aha. İndi baxın, P-də var idi 5 yazmışam, 8 yazmışam. Iı, sonra 5, 8, hə 10 da, hər ikisində 10 da var idi. Hə onu yazmışam da indi burdadır. Aha. 5, 8, 10. Bir də 12-i yazdım görsə hamısı duşu kəsişmələri. İndi bax, K nə oldu? K adı oldu. 3, 4, ıı, 5, 6 K burda. 6 8 10. Deməli düz yazmışıq. P-yə baxırıq. P-də nə oldu? 5 8 10 12. Deməli düz. Təsvir etmək üçün 2-də nə oldu? 2-də də oldu 3 5 12 14. Deməli ELV diaqramında bu şəkildə təsvir olunmalıdır. 156-ya baxırıq. K-i verib, L-i verib, M-i verib, çoxluqları verilmişdir. Aha, bu çoxluqları yazın və birləşmələ ELV diaqramını çəkməli təsvir edir. ELV-ni çəkirik. Baxın, biraz böyüyür çəkirəm ki, yazanda yaxşı görsəniz. K E bir də ah, L. Aha, bu K-dır. Bu L-dir, bu da M-dir. İndi baxaq, biz indi baxırıq K-ya. K-da 12 var. L-də yoxdur, M-də var. Deməli 12-ni bura yazacam ki, hər ikisinə var, həm K-ya düşsün, həm M-ə düşsün. Sonra baxırıq, K-da 13 var. 13 L-də də var, amma M-də yoxdur. Deməli bura yazmalıyam ki, hər ikisinə 13 düşsün. Sonra Kada 15 var. Kada 15 var. L-də 15 var? Yox. M-də 15 var? Yox. Deməli 15-i tək qayılıncaq. Sonra K-də, Kada bir də 18 var. 18 K-da da var. L-də də var. M-də də var. Deməli 18-i ortaya yazıram, hər üçünə düşənə bura yazıram. Hər üçünə düşdü. Sonra keçdik elə. L-də 13 yazmışıq o rəçi, 16. 16 M-də də var, baxırsınız həm m-də var, həm k-da var. Deməli 16-nı hər ikisində olan yerə yazıram, kəsişdiyi yerə. Elindən m-im. 18-i yazmışıq, 20 qaldı. 20-nı da tək eldə olduğu üçün elə yazdım. İndi m-ə baxırıq. M-də nə qalıb? 12-nı, 18-i, 16-nı yazmışıq. 19 qalar. Vəsü elrin diaqramını təsir elədik. İndi burada birləşmələri yazmalıyıq. K ilə elin birləşməsi. Deməli k ilə elin birləşməsi bizə nə verir? K ilə elin birləşməsi bizə verir 12 13 15 12 13 15 16 18 20 Bir də bunu ay ilə birləşdiririk. Bunu ay ilə birləşdirəndə bizə nə verəcək? Ay ilə adomiya bir dənə e, bura nəyə əlavə edirik? Yox, 15 də var. E, 12 Yox, ay ilə digin M. Dirəcə adı, aha. M-də baxın, birləşdirsək yenə alırıq. 12, 13, 15, 16, 18, 19, 20. Aha, N-nəni birləşdirək. Burda ikinci vətdən də N birləşmə M. Aha, N-nəni birləşdirəndə 12, 13, 16, 18, 19, 20. 16, 18 19 20 Bir də bunu da birləşdiririk nə ilə? Birləşdiririk K kaynan. ilə. K ilə də birləşdirəndə nə verəcək? 12, 13, 15 əlavə edirik. 16, 18, 19, 20. Baxırıq indi gözəlliyə. Ətoqluğunu verir və pətoqluğunu verib kəsişməsinə soruşur. A, kəsişmə soru. kəs nə idi? Həm adı, həm də bədəyə növbəyə götürürük də. A, A kəsişmə B bərabərdir. Baxırıq, həm B-də 22 burada yoxdur, götürmürük. 24 var, ikisində də. Deməli 24 olur kəsişməmiz. 27 var, 27 olur. Sonra 31 var, ikisində də 31 olur. 35 yoxdur. Demək kəsişməsi oldu 24, 27, 31. Baxırıq 158-ə. C ilə D xətlərinin kəsişməsinə yazılan L D e, dairəsinin köməyi ilə təsvir edirik. Aha, baxın, bu C-dir, bu da D-dir. Aha, eyni olanlara, kəsişənlərə götürürük. Eyni olanlar hər yazıldıq, ortaya hər ikisinə yazırdıq. Buna yazacaq C, buna yazacaq D. Həm C-də, baxın, həm də D-də 12 var, yox. 13 yoxdur. 14 var. Deməli 14-ü yazırıq ortaya. Sonra 16 var. 16-nı da yazırıq bura. Sonra 18, 18 də var. 18 də yazdım bura. Aha, 20 yoxdur, 25 yoxdur. Aha, necədir nə qaldı? 12 tək zəd onlar. 14-ü yazmışıq, 16-nı yazmışıq, 18-i yazmışıq. 20 Bir də 25 qaldı. Dedə nə qaldı? 13 Aha, 14-ü yazmışıq, 15 16-nı 17-nin 18-ci yazmışıq. A təsvir edədik. Kəsişməsi nə oldu C İnəzi? 14, 16, 18. 259-a baxaraq A, B-də çoxluqları verilib. Kəsişməsi zor. Ağa birinci A ilə B-nin kəsişməsini yazaq. A kəsişmə B-də həm adı olan, həm B-də olanları götürməliyik. 11 A-da var, B-də yoxdur. Götürmürük. 14, 17 ikisində var. Demə kəsişməsi olur 14, 17. Sonra B ilə C kəsişməsini yazırıq və kəsişməci həm B-də, həm C də C-də eyni olanı götürürük. E, 20 həm B-də var, həm C-də var. Hmm, sonra bir də bir dənə 20dir. Vəsə, başqası yoxdur. Deməli bu işin kəsişməsi 20dir. Aynən C kəsişməsini yazaq. Aynən C-dən eyni olanlar e, deməli aynən C-də eyni olan yoxdur. Burda 11, 14, 17 də bu da 20, 23 dillər boş çoxluq. Olmayanda yazırıq boş çoxluq. M-ni verib, N-ni e verib, bir də deyir ki, M-nin e e, kəsişməsin soruşur. Aha. E M kəsişmə N e bərabərdir. Həm M-də, e həm də e N-də o eyni olanları tuturuq. Nə A da yoxdur, 4 də yoxdur, 8 A C-də var, C 16. Burada da var, burada da var. Bir də 16. Aha. Bir də M ilə N-nin kəsişməsi və M ilənin birləşmə çoxluğu hansıdır, digər açılı olduğu? M ilənin kəsişməsini yazdıq. Bir də M ilə e N-in birləşməsini yazaq. Birləşməni də yazanda A 4 8 C 16 B bir də 20. Am baxırıq ki, 8 burada da var, C burada da 16. Deməli kəsişmə birləşmənin nəyidir? Açılı çoxluğu. Əl keçişmə n n birləşməyin alt çoxluğu olur. 161-ə baxırıq. Deyək, aşağıdakı çoxluqlardan sual işarəsini hansı element lazım, yazılmalıdır? Baxın, e, bu ikisinin kəsişməsinə verilib 2 ilə 5. 2 həkisinə baxın. Deməli, sual işarəsinin biri 2 olmalıdır ki, 2 ilə 5 olsun. Burda baxırıq. 2 ilə 5 verilib elə. 2 var, burada yox. Deməli, sual işarəsinin biri 2 olur. A, bir də sual işarəsinin biri nə olur? 5 olur. Çünki kəsişməsi eyni olmalıdır. 2 ilə 5 burada olmalıdır. Burda baxırıq. Kəsişmə C ilə E verilib. Demə sual işarəsinin biri olur C, biri də olur E. Burada C olduğuna birini burada E olur. Burada baxırıq. 5, 6, kəsişmə 6 7 10 verilib. Aha 6 var yazılıb. 7 yoxdur. Demə sual işarəsinin biri burada 7 olur, biri də burada 7 olur. Bir də 10. 10 burada var. Demə buradakının biri də 10 olmalıdır. Çünki burada olmuyor. 162-yə baxırıq. 162-yə verilib 3 5 8 10 12. B ilə C kəsişməsi olsun. Birincisi yazırıq. B kəsişmə C. A b ilə c kəsişməsi bizə nə verir? Həm b də, həm c də d. 3 burada yoxdur, kəsişmə ola bilməz. 5 yoxdur. 8 var. Deməli 18 hər ikisində var 8. 10 hər ikisində var, kəsişməyə aiddir. Bir də 12 də hər ikisində var 12. B ilə c-ni yazdıq. İndi c ilə d kəsişməsini yazırıq. C ilə d. 6 burada yoxdur, yazmırıq. 8 var. Deməli 8 Sonra 18, 12 var. O od olur kəsişmədə. 15 yoxdur. Deməli 18, 12. Sonra B ilə C kəsişdirib kəsiştirib, sonra olur D ilə kəsişməli. B ilə C kəsişməsinə yazmışdı 8, 10, 12 verilir. D-də bunun hansı var? 8 var. Bir belə yazaq. Əgər B kəsişmə C kəsişmə D bərabərdir. B ilə C yazmışıq. 810 12. Görə D-də hansı var? 8 var. Sonra 10 yoxdur, bir də 12 var. Deməli 8 və 12 oldu. Sonra baxırıq C ilə D-nin kəsişməsi B ilə kəsişdirəcək. B kəsişmə, kəsişmə D kəsişmə deyil. Aha, C ilə D-nin üzrə 8 və 12-dir. B-yə baxırıq, B-yə. B-də 8 də var, 12 də var. Deməli 8 də var, 12 də. Yəni 163-ə baxırıq. Deməli A, B, C-ni verib, bizə deyir, eləvin elə dairəsinin kəmləri təsvir edir. Bax, yazıram A çəkiri 3 də. B 1 də. Altindəki C yəhska oldu. Kəsişmələr yaza bilməyincə, neçə çəkici? Aha. Deməli olur A, B, C. Təsvir eləyək. E, Üçündə də bax 20. 20 bədə var, yoxdur. 20 də də yoxdur. 20-nı yazıram. Deməli 20 tək ay əcsalıq. 21-ə baxırıq. Burada da var, burada da var, burada da var. Deməli hər üçündə olduğu yer bura yazılır. 21. Sonra baxırıq. 23. 23 heç birində yoxdur. Bura yazılır. 27. Burada da var, burada da var, burada da var. Deməli 27 hər üçdə Bura yerləşmədi yazıram balaca. Hər üçlüyə yazılıb 27 ortuya. Sonra 30, 30 burada var, bir də A ilə C də var. Deməli A ilə C kəsişdirilə biləndə bur 30-u bura yazdıq. Kəsişib B-də nə qaldı? B-də 21 yazılıb, 26. 26 var C-də? Yox. Deməli tək B-yə yazırıq. 27 hər üçdə var, yazılıb. 35. Baxın C-də də var. Deməli B ilə C kəsişdirir, 35-i yazdıq. Sonra dəftərdə qaldı. 21-i yazmışıq, 25 yoxdur, yazılır çəkçəyəm. 27-ni yazdıq bura. 30 30 30 yazmışıq. Həlkəsində var idi adına. 35 yazmışıq. Bir də qadda 42, 42 bu belə yoxdur, yeni cd yazırıq. Və bu şəkildə təsvir olunur. Aha, indi baxdıq. Deməli, şəklin əsasında açıdaq toxumanın böyük ölçülü cümləni yazırıq. 164-də. A ilə B kəsişməsi. A ilə B kəsişməsində həm A-da, həm B-də olunur. Baxın A budur, A-da 4 də, 7 də var, 4 də var. B-də də 4-ünə də 7 -də var. Deməli A ilə B kəsişməsi olur 4-ünə 7. -də. Sonra ikinci B ilə C nin kəsişməsi. B ilə C-yə baxırıq. Həm B-də olan, həm C-də olan nədir? 4-dür -də, də. Baxın bu B-də həm B-də var, həm C-də var. Deməli B ilə C kəsişməsi 4. -də. Sonra baxırıq A ilə C-yə. A ilə C-də olan nədir? Baxın A budur, C-də budur. Ondan 4. Bir dəqiqə burada A ilə ın, ikinci B ilə C-yə baxmışdıq, düzdür? Aha, B ilə C-də baxırıq, B budur, C də burada 15 də var idi. Onu mən diqqətimdən qaşdı. Həm B-də, həm C-də olan 4-dən 15-dir kəsişməsində. Yəni bu ikisinin vur 15-dir. Sonra ın, bunu dedik, sonra 4-cü də A kəsişmə B kəsişmə C. A ilə B kəsişməsi nədir? A ilə B kəsişməsi yazmışdı burada 4-dən 7-dir. Həm 1-ci ilə kəsişsək, təkcə 4 olacaq. Çünki 3-ünlə kəsişdiyinə də 4-dür də 3-ünlə kəsişdirib 4-də 7 yoxdur cedə. Ona görə bunca bərabər 4. A ilə kəsişmə, C kəsişməcə kəsişmə B-yə. A ilə C kəsişdirmişdi. A ilə C kəsişdirib nə olmuşdu? 4-dən 10 olmuşdu. Düzdür? Onu da B-nin kəsişməsinə yenə sadəcə 4 verəcək bizə. Çünki hər üçündə olan nədir? 4. -dür. 105-ə baxırıq. D = 20, 22, 27, 31, 35, 38, 42, 45 çoxluq verilib. Bu çoxluqların kəsişməyə üç alt çoxluğunu yazın. Aha, bir dənə yazaq B çoxluğu, bunun alt çoxluğu. Yaza bilərik nə? Məsələn, 31, e, 31, 42, 45. Sonra yaza bilərik C e, 20 22 Bir də 27. Bir də məsələn yazırıq D. E, 38 məsələn e, sonra 38 e, 22 22-ni yazmışıq. 38, 20-ni də yazmışıq. 27 də yazılıb. 35 yazılmayıb. 35 mən 38 yazmışam, yox 38 yazmışam, 42 nə yazmışam, 45. -də. Aha. Bir yaza bilərəm 38-in 35. Aha, üçlə kəsişməyin, açıqsoxluğun yaz.